Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bundan sonra metroda Əbakikart ilə yanaşı qeyrə biletlərdən də istifadə etmək mümkün olacaq. Referans Az Xəzər Xəbər. Aza istinadən xəbər verir ki, Bakı metropoliteni qeyrə ödəniş üsulunun tətbiqinə başlayıb. Qısının mətbuat katibi Bəxtiyar Məmmədov deyir ki, ilin sonuna kimi tətbiq metronun 90% stansiyasında istifadədə olacaq. Sərnişin Əbakikart Əmobil tətbiqində qeyrə bileti yaratmalı və turniketə yaxınlaşdırmalıdır. Bu üsulla da gediş haqqı 40 qəpikdir. Bəxtiyar Məmmədovun sözlərinə görə, hazırda bu sistem 2 stansiyada fəaliyyət göstərir. Bunlar Əxocasən əvə 8 noyabrədir. Digər stansiyalarda isə bəzi turniketlərdə lazımi avadanlıqlar quraşdırılıb və texniki məsələlər tamamlanmaq üzrədir. Qeyrə bilet yalnız bir gediş üçün etibarlı olacaq. Sərnişinlər qarşılaşdıqları çətinliklərlə bağlı 4343 və ya 141 çağrı mərkəzlərinə müraciət edə bilərlər. Xəzər Xəbər az mövzu ilə bağlı daha ətraflı video materialı təqdim edir.